Ağstafada Zəfər günü ilə bağlı 6 şəhər və rayonun 120 idmançısının iştirakı ilə turnir keçirilib. Turnir Ağstafa şəhər bir sayılı məktəbin idman zalında baş tutub. İdmançılar əvvəlcə məktəbin direktoru olmuş Şəhid Elvin İmaməliyevin şərəfinə ucaldılan düşmənə dərs keçən müəllim adlı abidə kompleksini ziyarət edib, qarşısına çiçəklər düzərək şəhidimizin xatirəsini dərin ehtiramla anıblar. Daha sonra turnirə start verilib. Qaliblər Ağstafa rayon gənclər və idman idarəsinin tərtib etdiyi diplom və medallarla təltif ediliblər. Mən Bakıdan gəlmişəm, bugün qalib olmağa qalibdə oldum. Qeyd edək ki, turnirdən sonra dəfələrlə Respublika və MDB ölkələrində qalib olmuş Ağstafalı idmançı Mədinə Sadıqova ilə görüş keçirilib. Ağstafa rayon gənclər və idman idarəsi tərəfindən 8 noyabr Zəfər günü ilə əlaqədar olaraq bir çox tədbirlər həyata keçirilmişdir. Həmin yarışların davamı olaraq bugün karate-do idman növü üzrə açıq Ağstafa rayon çempionatı keçirib. Bugünkü çempionatda 6 rayondan 120 nəfər idmançı qatılmışdır. Mirqəmər Mənsimova, Kəmran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.